Kədərli gözlərlə baxırdı ata, sənin qələbəyə dəyə bilmədim. Cəfərim ağ bayrağa büküldü ana. Rəşət çöpür, həyəcanlanmıyor. Allah rəhmət eləsin. Cəfənim ağ bayrağa büküldü ana. Cəfənim ağ bayrağa büküldü ana. Bu gediş sonuncu gedişim olsun. Bağışla söz verdim, qayda bilmədim. Mən ölüm qoydək, vətən sağ olsun. Torpaq qeyrətimdir, vətən namusum. Şəhidin silinməz adı iz kimi. Mən də öz borcumu qaytardım ana. Düşmənə dağ çəkdim mübariz kimi. Neçə igid tarixə qanla yazıldı. Dik saxla başını, üzün ağ olsun. Allah rəhmət eləsin. Şəhidlər bizim hamımızın övladlarıdır, hamımızın şəhididir. Burada yatanların hamısı da gəni-gəni rəhmət eləsin. Bütün şəhid anaları qarşısında baş əyirik. Belə övlad yetişdirmişsiniz. Ruhları şad olsun. Abdullahın da mövludu mübarək olsun. Yəni, icazə verir.